Bismillahirrahmanirrahim. Deməli, belə bir sual ünvanlayıblar ki, sosial şəbəkələrdə, Facebook-da, YouTube-da belə bir video paylaşırlar. Deməli, Qurani-Kərim qoyublar və deməli, pişiyə yemək uzadaraq həmin pişiyi Qurani-Kərim üzərindən keçmir. Başqa bir kitab qoyublar və həmin o pişiyə yemək uzadaraq həmin bir şey Qurani-Kərimin yox, o bursa kitabın üzərindən sağa-sola keçir. Bu nədir? Bunu necə izah edək və s. Bu icazəlidirmi? Cavab olaraq deyirəm ki, Bismillah, Elhamdülillah, və salatu və salamu alə Rasulillah. Bu cür işlər etmək caiz deyil. Quran Allahın kitabıdır. 1. Qurani-Kərim hörmət olması və onun içində olan ayətlərə inanılan və ona əməl edilən bir kitabıdır. 2. Qurani-Kərim təcrübə kitabı deyil. Biz zaten Qurani-Kərimi inanmışıq və ona iman gətirmişik və onun içində olan ayətləri tam bir şəkildə təsdiqləyirik ki, Rəbbimizin kəlamıdır. Hər hansı bir təcrübə ilə pişiyi və başqa heyvanları ortaya salaraq Qurani-Kərimin Allahın kəlamı olub-olmamasını heç kimə sübut etmək lazım deyil. Çünki sabah başqa bir video çıxacaq ki, orada da kimsə təcrübə keçirir və ola bilsin ki, pişik həmin Qurani-Kərim üstündən yenidən keçir və o zaman belə bir sual çıxacaq və şübhə çıxacaq, bəs nə oldu, deyirdiniz, keçmir. Bu cür şeylər etmək olmaz. Bu cür şeylərə müsəlman aldanmamalıdır. Müsəlman ağıllı olmalıdır, müsəlman hikmətli olmalıdır, müsəlman bu cür məsələlərə biraz dərin düşünərək baxmalıdır. Quran Allahın kəlamıdır, Quran təcrübə kitabı deyil. Bu işləri görmək də icazəli deyil. Qurani-Kərimi anlamaq istəyən, Qurani-Kərimə inanmaq istəyən zaten inanır. Anlamaq istəyən də Qurani-Kərimə açsın, ayətlərini oxusun və onun içində nə varsa başa düşəcək və ona iman gətirəcək, əgər Allah istəyərsə. Xülasə, bu işi etmək icazəli deyil, haramdır və Qurani-Kərim təcrübə kitabı deyildir. Qurani-Kərim Allah tərəfindən onun peyğəmbəri olan Muhammed sallallahu aleyhi və səlləmə nazil olub ki, insanlar onu oxusun, ona inansın və ona əməl etsin. Və axiru da'vana enilhamdülillahi rabbil aləmin.